Salam aleyküm, hər vaxtınız xeyir olsun, gələn əyəqləriniz var olsun, əl çalan əlləriniz var olsun. Belə gözəl toy məclislərindən cəmi Azərbaycan xalqına nəsib olsun. Nətərsiniz ə, koronadan sonra? Toylar zatlar var, özünüzə gəlmişsiniz. Ara bir adam peşmən olur koronanın qutarmağına. Dəvətnamə dalınca gəlir, sən o çatdıra bilmirik. Hər vaxtınız xeyir olsun. Zarafat elədim, təki həmişə xeyir işlər olsun. Və bu günləri məclisimiz çox belə gözəl bir məclis olacaq. Maraqlı qonaqlarımız olacaq. Onlardan birincisini sizə təqdim etmək istəyirəm. Saxla, qadaqam. Saxla, nədir? Maşın tutur. Ay, saxla, saxla, ver sağa. Sən kimsin? Sağa ver, saxla. Nə lazım? Ay, sağa qurban olum, üzr istəyirəm. Bəlkə də ağıllı söz deyirdin. Sözünü kəstim. Axırınca bu olsun. Salam mələkə. Nə lazımdı axı sana? Kimsən sən? Mən Stoyankaya şişikəm. Maşınları park eləmək işinə baxıram. Başa düşdüməyi gördüm. Deyirəm, yəni sənin burada nə işin var? Git maşınların yanına da. Mən ta bezmişəm. Mən ta tənge gəlmişəm. Nədən bezmişsən? Üzümü tutub toyun əvvəlindən. Toyun əvvəlindən sizdən xahiş edirəm. Sizin qadağınızı alım. Mənim də arvad uşağım var. Mən də evə vaxtında getmək istəyirəm. Ya çıx ged evinə, işin səni burada saxlayan var. Nə tər gedim, Şarlıq sarayından axırıncı maşın çıxmamış, mən heç yerə tərpənmərəm, özümə söhüş qoymuşam. Nə deyim? Canın üçün. Siz də kişi olun. Nədir, 50-60 manat pulu yazdırıbsınız. Özü də rengin kimi tanıyıram, hansılardır. Bax, ikisi oturub orada, biri burada, üçü də orada. Toyun axırıtan otururlar dördə kimi 300 manatlıq yemi yenətən. Hələ keçən toyda bir dəstə var idi. Saat düz 5-də getmişim. Canın üçün ikisi gedir tualetə, qaytarır, gəlir, təzdən yiyir. Mən də evimə vaxtında getmək istəyirəm. Mərfətin qonacaq olsun, bunlar qonaqlardır. Kim, hə? Bunlar. Saydıqlarım qonaq deyil, hə? Nə xənəkdilər, nə xənək. Nə xənək nədir? Xələf şiqdən, hə? Niyə elə deyirsə, ayıftdən? Təsəbbür elə. Toy qutarıb. Bağzalı çalınıb, qolunuza qüvvət. Bəylə gəlin, təzə romatlı evinə gedib, ucə pulu da sayıblar, bölüblər, xərci borcu bağlayıblar. Bunlara bax. Göt buna. Bıraq bəylə gəlinin sağlığına. Qoy, xoşbəxt olsun. İti bağlayım sən elə. Bəylə gəlin ucə xoşbəxt olub, toyun ikinci gününü yaşayırlar. Çıx cəhənnəm ol, xaravana mən də gedim xoşbəxt olun, nə evdə? Elə demə, sən Allah elə demə, pulunu verəcəklər. Kim, hə? Bu maşın. Onların sifətinə bax, o verəcək, o verəcək. Bu pul verəndir, sən canım, ona bax. Ondan pul çıxsa dərd çıxar. Canın üçün, bizi görəndə, əylif 20 qəpiyə axtarırlar. Onu düz deyirsən. Elə sorulur ki, yalandan güya telefonla danışır. Belə zədəri görmür, çıxdı, yetdə. Canım üçün, bax, muzikantlara pul verirlər. Müğənniyə pul verirlər. Əfsəntə pul verirlər. O göbək rəksi oynayana, orasında, burasında pul basırlar. Bizə çatanda o 50 qəpiyi, 1 matı vermirlər, dağam, vermirlər. Hazır alın canlarını. Öz aramızdır, sizdə də az yoxdur, bu parkofşiklərdə. Maşın saxlamağa gələndə birinizi də tapmırsan. Elə ki, istəyirsən, çıxıb gedəsən, lampadan çıxan cin kimi çıxırsınız sırazı. Parkovka bilmir. Yaxşı, mən elə bilirəm, sən bizim tərəfdəsən. Niyə axsıyırsan? Dünənki toyda bir qadın gəlmişdi, qadın xeylağıydı. Maşınını park elətdirirdim canınız üçün. Günümə güzər anıma. Deyirəm, xanım. Zəhmət olmasa yerində iş, sonra ver, saxla! Bir də gördüm ki, cəmdəyimin yarısı bir şotkadan obırtı şadlı sarayına keçib. Oradakı parkopşikdəki istifadə elədi məqamına, gəlib məni elə təp eləyir, deyil mənim ərazimdir, sən bura niyə girmişsən? Deyil mənim maşın vurur, ver mənim, yarı cəmdəyim oradan. Bir təhər bir cür çıxdım. Qadın mənə yaxınlaşıb bilirsən nə dedi? Sən canın dayı bağışda, zatı, tormozdan qazın yerini səhv salmışam. Batasan sən elə. Elədir. Mənim uşaqlarımı yetim qoymaq istəyirdin. Elədir. Kişilər, arvadınıza maşını alırsınız. Birinci öyrədin maşın sürməyi.
O saat yedirzat alırlar. Nədir, prava alırlar, sürpriz eləyirlər. Sonra maşını alırlar. Sonra öyrədirlər. Ay, birinci öyrədin. Ondan sonra prava alın, sonra maşını alın. Ha? Özlə bunların park eləməyə düz 25 dəqiqə çəkir, canın üçün. Ay, sağ sol eləmək əvəzində. Qala qabaq, qala qabaq, qala qabaq, qala qabaq. Bala, bir sağ sol elə də, özü də saxlayanda canınız üçün. Dört tane tankın yerini tutur. He he, düzdür. Oynar bir kız. Maşını, obrisi maşını o kadar yakın saklamıştı ki. He. Yazık şoför, yaşki furgon maşınıydı. Görsün. Bagajnikten keşti oturdu maşında. Görsün. Canın kızı. Fırsatdan istifade edeyim. Edeyim. Hemen sırtık adam görürüm. Canın kızı. Cemaat, 100 manatlık menüsü olan toyun park hakkı 1 manat. 50 manatlık menüsü olan toyun park hakkı 50 kəpik. Canınız üçün artıq sizdən heç nə istəmirik. Pulunuzu verin, gedin. 500 manatlıq menyu? Ta yetim, onlar parkovçiki özləri ilə gətirirlər. Onda bizə bu xarnoy olur. Sağ bir söz deyil. Amma çox ayaqda saxlama. Deyirlər ki, siz parkovçiklərin çoxu dövlət yol polisindən əlbir işləyirsiniz. Zəng gəlirsiniz ki, burada piyan var. Gəl onu götür apar. Düzdür? Sən pulumu kəsəndə, mana söyüş söyəndə. Sən pulumu kəsəndə, mana söyüş söyəndə. Qayı tutanda səni, xatırlayarsan məni. Qayı tutanda səni, xatırlayarsan məni. Hatırlayarsan məni Hatırlayarsan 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 məni Xanımlar və cənablar, xüsusən də xanımlar, xanımlar, mən sizə bu günləri iki əhvalatı danışacağım, yəni iki situasiyanı, hansında ki, o situasiyalarda xanımlar iştirak eləmirlər. Bu nədir? Bu sırf xanımların özlərinin olduğu, bəylərin özünün olduğu yevişmək məclisi. Hansında ki, bir dənə də olsun xanım olmur. Deməli, orada adətən kişilər oturub yevilər, içirlər və birdən xanım zəng edir öz həyatı yoldaşına. Sən Allah, qadan qızalım. Xanımlar, doğrudan zəng eləyirsinizsə, bir özünüz özünüzə alqışlayın. Qalanın hamısı mələkdir, belindən qanad görsənir. Heç kəs zəng eləm. İndi kişilər, bir özünüz özünüzə alqışlayın, amma kimə zəng olunur, onlar alqışlasın. Siz nə gündəsiniz ya? Xanımlar, ilk növbədə onu deməliyəm ki, zəng eləyəndə həmən məclisə kişinin mənliyini taftalayırsınız. Kişini həmən məclisdə dostlarının yanında alçaldırsınız. Çünki o dəqiqə, yəni kişi olur ki, adboy verə bilmir. Adboy verən kişiyə borzu kişi deyirlər. Adboy verə bilməyənlə, Saraz deyir, hə, gələcəm dostlarımla, filan kəsinlə, filan kəsinlə oturmuşam. Bir neçə saatdan sonra gələcəm, filan restoranda oturmuşam. Adboy verən kimi dostları başlayır, Bir qaynatana da yıx, zəng elə, atçot ver, dinin haradasan, kimlər nəsə. Nəysə, kişi olur ki, bəyək dediyim kimi, zəng gələndə adboy verir, vecinə dövür. Bu, doğrudan da bərkədən borzu kişidir. Sonra kişi olur ki, yadından çıxır telefonu xodunu almağa və arvatdan zəng gələndə
Yine bir mahnı gel. Sevgilim, sevgilim, gönlümün sesine cevap vermenim. Mahnı güzel mahnıdır ama meclistekiler bilende ki o zengi o mahnı arvadının zengimsi eline koyup hemen mamette o biabırsızlıktan ölüp yere giren kişidir. Sonra kişi var ki zeng gelende kaçıp bayırda danışır. Ümumiyyətlə arvadına bildirmək istəmir ki, məclisdə kimlər var. Xanımlar, mütləq lüboy kişinin bir şit dostu olur. Hansı ki, görür ki dostuna zəng gəlib, başlayır səy-səy şit-şit qadın səsindən danışmaq. Aaa, Farid, açıdama qıda paydın. İnandırıram sizi ki, hər dəfə bu şit zarafatı eləyir, hər dəfə turufkanın o başında arvad itə dönür. Bu, nəinki belə kişinin, nəinki arvad cəhətdən, dost cəhətdən də bəxti gətirməyən, bir, bəxtsiz bir kişidir. Buna zivilə düşən kişi deyirlər. Sonra, kişi olur ki, doğrudan da məclisdə oturur, məclisdə doğrudan da qadın xeylaqları olur. Və danışandan sonra adboy verməyi unudur. Deməli, gülənlərin başına gəlir. Xanım da məclisdə olan söhbətlərin hamısını eşidir. Bu kişilərə intihar edən kişilər deyirlər. Xəttə söyüş-söyən xanımlar olur. Köpəy oğlu, harada oturmuşsan, kimlərlə oturmuşsan, tez cavab ver. İki də mədəni buradan. Axşamı xeyir, əzizim, axşam. Əzizim, zat demə mənə, heyvan oğlu, heyvan. Sağ səni gəlib orada cırıq-cırıq eləyəcəm. Harada oturmuşsan? Bəli, bəli. Axşam evə gələndə nə alım, deyirsən. Canına zar al, çor al, deyə görüm, harada oturmuşsan? Amma ki, axıra qədər təmkinli olur. Və arvadın söhüşlərinə cavab vermir. Belə kişilərə kantofka kişilər deyirlər. Bax, buna çox üzüldü. Bir gömrükçü dostumuz var. Arvadın adını bir vaxtlar telefonda general yazmışdı. Arvaddan zəng gələndə hamı gördü ki, general zəng gəlir, hamı sakit oldu ki, dostumuz zibilə düşür. Bir günləri də bu qaqam evdən generaldan mesaj gəldi. İndiki telefonlar bilirsin qədər, telefonun üzünə çıxır mesaj hamısı. Kişilər var, deyim ki, biləsiniz ki, onu düzəltmək olur orada, mesaj görsəndir. Nəysə, mesaj gəlir, mesajda yazılır. Biz yatırıq, axşam evə gələndə qapını öz açarınla aç. Mexanist ki, bu olur, generalın yanında çumo əskər ki. Video zəng, video zəng eləyən xanımlar var. Yazır qabaqçadan, qorxma. İndi sənə görüntülü yığacam. Səsimi çıxartmayacam, qorxma. Göstər görün məclisdə kimlər var. Kim idi əl çalan? Sən Allah, əlinizi qaldırın, görüm nə olar. Biri burada. Yedi oldular, bəy. Nəsə, Allah sizə səbir versin. Bu yetim də zəng gələn kimi güya dostlarını çəkir. Güya fotoaparatla çəkir belə. Belə. O momentdə özünü çəksə yaxşıdır. Çünki infarkt almış bir vəziyyətdə olmuş. Və təzə evlənən kişilər var. Təsəvvür eləyin ki, arvad turufkanın başında boy verməmiş kişi ucə evdə olur. Ona malalı o kişilərdən deyilmək. Və kulminasiya nöqtəsi. Arvad var, zəng edir kişiyə, deyir ki, tez elə nə qədər gec döl, aradan çıx ki, şotu sən verməyəsən. Bax buna, dembel kişilər deyirlər. Çox sağ olun. Mən növbəti qonağımızı dəvət eləmək istəyirəm. Hamımızın çox sevdiyimiz, hamımızın sənətinə çox hörmət elədiyimiz. İndiki halda, nə deyim, onu istəyərik ki, hamımız məclisdə görək. O da təşrif buyurub, gəlib bir gün bizim məclisə. Alqışlarınızla, musuqunla, Ruhangiz xanım Musəvini mən məclisə dəvət edirəm.
gəlmişsiniz, səfa gətirmişsiniz. Mənə siz toy lazım deyil. Hangis xan? Mənə toy lazım. Hani hangis xan? Mən şəxsiyyət. Hangis xan, toy indi başlayıb. Hani... Mənə bu toy lazım deyil. Mən artıq dərəcələ sizdən üzr istəyirəm. Tuş verin. Mən Ruhəngiz xanımı özüm də çoxdan da görmürdüm. Mən dedim ki, bir yaxşı görüş alınacaq. Neynə? Getdi. Ruhəngiz xanım çox yuxa qəlbli bir insandır. Yəqin bərk xətirinə dəyiblər, ona görə də çıxdı, getdi. Tuş verdi, ona görmürsən, danışmamışam. Bilirsiniz, növbəti qonağı, dən görüm siyahıda kimdir, növbəti qonağı bura dəvət eləməzdən qabaq, sizdən bir dənə də tuş istəyirəm. İkinci bir monologla sizin qarşınızda çıxış eləmək istəyirəm. Deməli, bu nədir? Bu elə bir məclisdir ki... Burada... Mənə bu toy lazımdır. Qapı hardadır burada? Qapı deyil burada. Çıxış harbi. Ruhəngiz xanım, buradadır qapı. Harada? Burada. Mənə bu toy lazımdır, orada. Ruhəngiz xanım, qadan qalın, toy indi başlayıb, hara gedirsən, indi gəlmirsən. Yo. Dən görə bir söhbət eləyək, görək. Yox, lazım. Nə var, nə yox. Mənə bu toy... Nətərdir. Sən Allah xatirinə kimdir? Aparım, mənə otuzdurum bu... Salam bey. Necəsin? Sağ olun, yaxşıyıq. Allah sana şükürler olsun. Ruhəngiz xanım. Mənə bu toy lazım deyil. Bildim, niyə? Nə olur? Aparıb məni 30-durub bir hörmətli qonağı. Aparıb oturub musiqatı. Salam verik. Siz bizə başa düşməyin. Zat başa... Mən... Ruhəngiz xanım, ayıf durmasın. Aparıb mən musiqatları yanında 30-durub orada. Məni, Ruhəngiz Musəv. Ayıf durmasın, harada 30-durmalıdır ki? Muzikantlar, müğənnilər, aktyorlar hamısı bir stolda oturur, qonaqlar ayrı stolda oturur. Başa düşürəm. Mən də bunlarla oturmuşam da, yetimlərlə oturmuşam mən. Yox, mən başa düşürəm, mənim muzikantlara bir hörmətsizliyim yoxdur. Amma nə muzikantda da, nə müğənni, nə muzikant. Mən, deməli, bəyin anası ilə uzaq, elə də, ölmədim mənim. Ondan qohumam. Körpü məsələsi. Keçəndə sürtüşmüşük bir körpü. Məni bir ay yalvarır ki, mənim oğlumun toyudur. Gələsən, əl çəkmədi. Mən də dedim ki, mən toylara getmirəm. Mən hörmətliyəm, mən izzətliyəm. Gedirəm, mən belə seçirəm də. Yəqin istəyim ki, pul verməz. Qohum, nə? Mən danışmaq istəmirəm, amma indi sən soruşdun, qapı buradadır. Yox, qapı, mən qapının yerini təsiz dəyişirlər. Bir dəqiqədən. Mən də bəyək deyirəm ki, mən yaxınlaşmışam bunlara deyirəm ki... Söyə deyirəm axı. Deməli, bir ay qapımda yatdı, dedi ki, sən nə vaxtın olsan, mən o toya sən... Mən də, yəni... Sizi. Çağıracam. Çağıracam səni toya, məni. Mən aparıb muzikantlarla oturub, ayıb da axı. Özü qonaq kimi, yəni mən pul yazdırmışam. Hədə pul verməsin, də? Mən də bəyək deyirəm ki, niyə yaxınlaşmışam onlara ki, Ruhəngiz xanımı harada söz verim, deyir, əşib gör, harada boşluq oldu, qoy oxusunda. Qadrinə deməsin, yəni söhbət belə olmuşsun. Ümumiyyətlə, mən bilirsiniz, mən səmimi insanım, mən görməyən nədir, elə doğru elədi. Yox, yalandan elədi, mən burada... Siz bu yandaydınız. Qulaq eşitdiniz, mən sənə inanırım. İnan. İnanırım. Mən insanın hamısına inanırım, ona görə bugün deyəm. Deyir, mən... Məlim. Mən... Deyərdim, amma demək istəyərəm. İstəyəm. Deyim, istəyəm. Ay Allah, ürəyim partladı mən. Mən istəyəm. Xayşə, ona görə çağırmışam səni. Deməli, nə? Mən, deməli, istəyirəm ki, deyim, bəy, bu anası gəldi evə bizə. Dedi ki, bəs, toy oğlumdadır. Oğlumun toyunadır. Sən belə eləmə də, sən bu toya görə özümü niyə asırsan? Səni yaxşı toylara aparacaq. Deməli, mən, nə danışırdım mən? Sən gəlmirsən bu toya, qapını axtarırsan, mən də deyirəm ki, yoxdur qapı burada. Mən bilim, adam hər şey demək istəmir. Amma deyəcək. Deməli, mənə çağırdı toya, toya çağırdı. Onu demirsən, Allah onu demirsən. Deməli, həm... Qoy mən səndən söz soracaq. Soruş.
Rüengiz xanım, bax, mən eşitdiyimə görə bu gəlin bəydən bir balaca böyükdür. Getdi bir yarım saat çəkəcək. Orada skoru çağırdı. Mən koronadan ölməmişdim, məni bu öldürəcək. Biraz, biraz nədir? Canım, can, senin zatı. Ne biraz ya da? Bu Rusya'da bey olan yaşıyordu orada. Bilsen de Rusya, ora. Orada yaşıyordu, orada propiskaya düşmek için bir de... Propiskaya düşmek için bir pensiyoner arvanla evlenip propiskaya düşüp... Olup Moskova vatandaşı. İndi ki zatı, bu da oturmak olar. He, otur, rahat otur. Zatı, indi... Bu... Saat yerimizi de salacağım. Alem karışıp mezhebiti bakın indi Moskova'da. He, indi zatı, şey eliyler. İndi şey eliyler de. Tuta tutta ki orada seferberlikti Rusya'da. Ukrayna muharebe. Ukrayna muharebe. Sen bilirsin ha, Ukrayna. Yok. Get bir oran. Zat. Kim? Putin. Adam hərsiz demək istəmir, valla. O, ona görə oradan qaçıb, oradan qaçıb. Gəlib, bura Azərbaycan vətəndaşı. Hop, şimdi sən bunlardan incimisən. İndi bu yanda oturduğu arvat da növbəti bir pensiyonerdir, rusdur. Onu da alıb, ki Bakı propiskasına düşsün, olsun Azərbaycan vətəndaşı. Bak, bunlar belə zaraz-zadırlar. Sən, bunlar sənin xətrinə deyib, sən yəqin burada... Bunun anasıydı, bəyin... Ben anasıyla, eşitirsen, ben hürmetsiz yeğlemeye olmaz. Ben anasıyla, hemen gelin bir yerde okuyuplar. Özde, anasından büyük ya gelin. He. Ben şimdi bu kaynatıya ne diyeceğim? Kaynat. Baba diyeceğim, emi diyeceğim, baba diyeceğim, ne de? Gülmeni şey danışmadım, değil mi? Develi, bunlar nene de görüp ki gelin pis gündedir. He, deyip ki toyu tezleştirin. Tezləşdirin, yoxsa gəlin ölər. Ona bakar. Görə nənəm-nənəm manısını dedilər, oxumayın. Bunlar məni bəyənmir. Gördü, indi mən güləkən. İndi yəqin oxumayasın, da çıxıb gedəsən. Yo, oxuyacağım, yo, niyə oxumur? Rühəngiz o toyda oxumasın, o bir abırçılıq olar. Oxuyacağım, amma öz sözlərimlə. Oxu. Çayın yere dökülsün, sizin bağın meyvesi bizim bağa dökülsün. Baktan kredit alasan, faizlerde batasan, onlar yemiş katasan, onu yiyip yatasan. Bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Ay bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Birimizin hatırına, hamımıza kurban siz olun. Hamımıza kurban siz olun, hamımıza kurban siz olun, hamımıza kurban siz olun, hamımıza kurban siz olun, hamımıza kurban siz olun. Yazılmasın. Restoranın hesabı senin boynunda kalsın. Bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Bahçamız gül çiçekli, gülümüze kurban siz olun. Birimizin hatırına, hamımıza kurban siz olun. Birimizin hatırına, hamımıza kurban siz olun. Hamımıza kurban siz olun, hamımıza kurban siz olun. Hatırına hamımıza kurban siz olun. Hamımıza kurban siz olun, hamımıza kurban siz olun. Birimizin hatırına hamımıza kurban siz olun. Sağ ol. Yedi. Gel. Nere bu toy lazımdı? Sağ olun.
Deyirəm, sizdi bizdi bir 10 dəqiqə gözləyək, bəlkəm qayıtdı gəldi. Ola bilər, hələ qapının yerini tapmıyor. Bir tuş verin, bir tuş verin. İndi mən sizə ikinci monologumu demək istəyirəm. İstəyirəm, hansında ki, yenə də kişilər olur, yeyib içirlər, qadınlar o məclisdə olmur. Nəysə, yığışırlar, başlayırlar belə sıravi tostlardan. Nə bilim, hava özü pıçıldayır, yevişmək havası. Nə bilim, pırlıq da səmar çişib çirib, nə bilim, ayam bən. Nəsə, yığışırlar, məclisdə mütləq bir nəfər olur ki, hamıya deyir ki, qadangzalım, sabah 3 günüdür, mütləq axşam saat 10-da nə olur olsun, durmalıyıq. Elə gecə saat 3-də məclisdə durmaq istəyən olarsa, həmən bax bu sözü deyən köpoğlu özü başlayır hamının qabağını kəsməyə. Bəyəkdən deyirdi ki, saat 10-da dururuq, amma gecə saat 3-dür başlayır. Ki olun ya, ki olun ya, bunu da içək sonra durarız. Nəysə, başlayır yevişmək, leypey, sıravi sağlıqlar, ayan bayan. Birinci sağlıq mütləq məclisdə olan ən varlı adamın sağlığına. Pa, yaltaqlıq sağlıqları başlayır. Sən beləsən, sən oğulsan, sən kişisən, sən nə... ayıf da olmasın, rüşvət xorun mındarın biri deyir. Nətər tərifləyirlər bunu, tərifindir bir qəfikdən. Sonra başlayırlar bunun uşaqlarının sağlığına. Balaların belə xoşbəxt olsun, balaların belə olsun, filan olsun. Sonra keçirlər bunun valideynlərinin sağlığına. Sonra hətta mən görmüşəm ki, bunun ölən valideynlərinin sağlığına da içirlər. Ölü beyi ölür. Deyir ki, Allah can sağlığı versin. Nəysə, və mütləq məclisdə bir nəfər ağlayan da tapılır ki, canı yanır mına. Sənin atan yox, mənim atam ölü idi, səninki sağ qalıydı. Nəysə, bunun qoltuğunun altını qarpızlayırlar, biraz özündən belə genəlir. Sonra bu da, indi varlı adam da axı, bu məclisdə kimlənsə prikol tutmalıdır, kimisə dolamalıdır. Axtarır Terminator kimi birini tapır, bir zəifin, dilsiz ağısız. Başdır bunu kazmit eləməyə. Ay, ay, sən belə, ay, sən hamı da gülür mənə, yalandan gülürlər, heç gülməli bir şeyiz danışmır. Nəysə, gecə saat 3-də, gecə saat 3-də bunlar başlayırlar ucə ayıq sürücü çağırmağa. Hətta bizim bir dostumuz var, İlqar adına, deyə oturub. İlqar, dur ayağa, sən qoy hamı sənə alıqışlasın, nə olar? Xaç eləyirəm. Bax, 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 bu oğlan. Patsda vazat deyil, ha? Bu, doğrudan bu adam, otur da, ayıbdır, utanmaz domuz da durmuyor. Gecə saat 3-də ayıq sürücü çağırır. Oturub, deyir, biraz da otur, indi durarıq. Baxıb, görür ki, ayıq sürücü rumkaya baxır, ağzını marçıldadır. Onu da içirdiyib. Babat yemək verib ona, içizdirib. Səhər saat 4-də aparıb ayıq sürücünü çürdüb evinə. Öz-öz maşınlar. Oradan çıxıb qayıdıb gəlir. Da bilmirəm, öz evinə çürdü. Kimin evinə çürdü, onu bilmirəm. Sürücünün öz evinə. Və xanımlar və cənablar, gecə saat 3-də bunların fantaziyaları coşur. Deməli, başlayırlar müxtəlif zakazlar verməyə. Yumurta pomidor zakaz verirlər. Qalaş, oradan yumurta pomidor ki. Aya, yeməyə yeri yox deyil. Aşağı əyilsə, başının... qulağının, gözünün, burnunun deşindən yemək dökülər. Ondan yaxşı olar ki, gözünə sürtsün. Yumurta, pomidor, qaqa. Yanına da xiyarı uzun-uzun doğruyursan, nə bilim, duzduyursan, üstünə nanə vırırsan. Nətər danışdım, ağzım sulandı. Tək mən də öyləm, mən görəm çox acıb buradan. Buradan çıxan kim biləm, gedib elə yumurta, pomidor, zakaz verəsiniz. Sonra, qardaş, gecə sağ... Üçdə deyir ki, qaqa, bura gəl, oradan kalpasa qızardırsan. Üstünə qartof, üstündən də yumurta. Afisant deyir başlar, gedəndə, bura, bura, bura. Qaqa, kalpasa halal olsun, ha. Köpoğlun adamı, səhərdən 8 butulka vırdığın araq, bu sayılır. Amma kalpasa halal olmaz. Deyirsən, qaqa, bu nə məsələdir? Bəs, deyir, yox, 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 sən bilmirsən. Başlayır sana dindən sitatlar getirmeye.
Bir dəfə dini məclisdə olmayıb. Bilirsən, dində deyiblər ki, əgər yev içib özünə apara bilirsənsə halaldır. Yev içib özünə aparamsa, qaytarırsansa haramdır. Hədis danışır. Deyir, Peyğəmbər əleyhissalam yolla gedirmiş, görür ki, yeyirlər, içirlər. Deyir, nuş olsun. Dala qaydanda görür, dalaşırlar. Deyir, haram olsun. Özündən, özünə aprav, dini apravdan ilər gətirir ki, tək içsin. Əlində də rumka. Qaqam dini sağlıqlardan döşüyürük. Bu gedən yerə Allah kömək olsun, dərd bala getməsin. Allah bizi xoşbəxt eləsin. Allah bizim bu dostluğumuzu bizə çox görməsin. Hə, hələ bir, belə bir şey qoyum, görmüşəm. Sən də rumkanı qoyur yerə, Allah kesin günahına deyir, sonra tezdən götürür rumkanı. Və bilirsinizmi, ən maraqlısı nədir? Bu, bunun istədiklərinin hamısını Allah Taala eləyir. Niyə? Çünki qiyamətin günündə Allah Taala deyəcək ki, bax, ey insan, sənin dediklərini mən elədim. Amma mənim dediklərimi sən eləmədin. Odur ki, içkidən, ziyanlı vərdişlərdən uzaq durun. Allah canınızı sağ eləsin. Sən də, bir də girsə düşdə, çağırma. Növbəti qonağımız kimdir? Hə, növbəti qonağımız çox məşhur bir insandır. Bizim toyumuzda qonaq olub. Mən dərdim ki, onun həyat yoldaşının hörmətinə görə onu bu saat Bakıda əksər toylara çağırırlar. Odur ki, alqışlarınızla deməyəcəm. Verin bu suqunu, qoy qonağımız gəlsin. Salam Melek, hoş geldin sen. Mikrofon, mikrofon. Ne yaxşı az sen köhnə ərində qalmışsan bu neçə ildə? Hay? Ne yaxşı köhnə ərində qalmışsan? Bəsdir, başa düşər. Neçə ildir bir yerdə ki, ayıbdır. Gürgən bala ilə bir dənə kişi tapmışam özüm ki. Lili, əhə o! Lili, əhə o! Bu dən Afrika ərəblərindən deyil mi? O sənlikdir. Axı, salam aleykum. Nə tərsən, qağa? Yaxşı ol. Əxi ilə yola gedə bilirsən mi? Deməli, şeyxin qohumudur. Hərdəsə 6 ildir bir yerdir. Dubayın şeyxi yox. Bəli, də yox. Mən bir dənə bir şey başa düşdüm ki, mənim qardaşım. Yaxşı ki, mənə qardaşsan. Həyətdə pul var, dövlət boş şeydir. Gərək aşk olsun. Bəli. Aşk. Bəli, sırazı görmür. Habibi. Mahbuba. Görsən, sesi çıxdı. Mahbuba, deyirəm ki, sırazı görünür. Nə görünür, haram görünür. Görmürsən, necə, mən bağlı giyinmişəm. Onu demirəm. Deyirəm ki, sırazı görünür ki, sən bunun puluna, malına, varına, dövlətinə görə sevmirsən. Sən bunun boyuna, buxununa. Qəddi qamətinə, gül cəmalına, intellektual səviyyəsinə vurulmuş. Maşallah. Biz də belə bir adət var. Kişi tapanda girək beləsin tapasa. Qoy bunu tercümə eləyim buna. Cəm, hə, elə. Əhləm, o, əndil hə əhləyiz, mihli əhə, un ə. Dəxədi dündür ə. Qi əmbadi. Bıçı. Valla mən o qədər danışmamışdım, amma sən nəsə uzun deyirin. Və mən sırazı başa düşdüm ki, əgər bunun başına sabah bir hadisə gəlsə, bunun pulu qutarıb küçələrdə qalsa, hətta cəhənnəm olub vətəninə getmək üçün pul tapa bilməsə, sən bunu inandırıram ki, atmazsan. Daha o qədər də yox. Daha o qədər də yox. Bunu tərcümə eləməyəsən. Maksimum bir ay gözərəm. Sonra... Başqasını keçirdərəm qarmağıma. Tərzmə eləyəsən bunu? Yox, ayıbdır. Güclən, boşatmaq istəyirsən məni? Yaxşı. Ayıbdır. Sən bunun nə səncə arvadsan? Nə? Üç, yox. Deməli, bunun beş arvadı var deyəsən də. Mən nə dəxli var? Əsas odur ki, aşqım mənləndir. Deməli, bunun arvadlarının öz funksiyası var. Aha. Deməli, biri yemək pişirir, biri həkimdir, biri dayədir, biri uşaqlara baxır, o bursun nəminim, ev yığışdırır. Hə, onlar da maraqlanmır. Bəs sənin funksiyan nədir? Mən aptekəm. Aptek nədir?
Eczane. Demedim mi tercüme elə deyirəm, niyə apteksən? 7 gün 24 saat, 7 drop 24. Yox, yoxdur. Rəqs, masaj, hər şey. Nə deyir, qulluğumda hazıram, əhləm səhləm. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Bu sana yaxşı podarkalar eləyirmi? Kesən ad günündə sana, dən görüm, o nədir? Bu foto toy fotoğrafıdır. Elə bilin fotoğa boy almışsan evini. Nədir, nədir pul görür? Qara yeri görürsünüz. Nədir, nədir pul çox alsınlar deyənə? Gəl, gəl. Ha, götürüm gül. Şekili nə boyda çıxardım. Hə, haram hoşun olsun, yeri, yeri. Apar fayədə qoy, cəmal şəkildə. Kişi soyuldu, kişi soyuldu. Bunlar belədir də, bunlar belədir də. Birini pullu görməsinlər, qonurlar üstlərinə. Kesən də bəx, baxdım, sizin stolda bəyin atası özü qulluq eləyirdi. Bəli, bəli, çox hörmətli kişidir. Gördüm ki, pul bastı cibinə, nə qədər verir? Yaxşı da, xırdaçılıq eləmə, yeki kişisən. Nə qədər verir? Cib xərcliyi verdi, 4-5 min dollar verdi də. Mən nə deyirəm, bu əxinin qəlyanının közünü, o kişi niyə özü şəxsən dəyişir? Bəli, hörmət edir, hörmət edir. Sana nə verir be? Kesən il ad günündə sana bir futbol komandası vermişdik. Adı neydi onun? Masajı. Az masajı yox, PSG. PSG, hə. Bu il nə verir sana? Bu il düz ictimai televiziyanın yanında Avant Park tikilir. Nədən? Orada bir dənə apartmanı alıb mənim üçün. Yəni, bir mərtəbəni alıb mənim üçün. Xoşuna gəldi. Həyatdır. Səndən fərqli olaraq ictimaiyə mən canlı baxıram belə. Neçə aldı? Xalatda deyəndən belə. Deyirəm, Balaş müəllim, sabahınız xeyir, oran. Neçə aldı? 15 dəqiqə. 10 dəqiqə, yəni... 20 illik ipotekaya alacaq. 15 dəqiqə həllədim məsələni. Məhli ühü in aha. Həlal, həlal. Deməli, özü də ev remontdu. Mebel İtaliyadan gəlib. Hər səhər də mənə yatağa kofi gətirir. Kofi. Bəs sən ona hər səhər yataqda nə verirsən yeməyə, içməyə belə? Hər şey, hər şey. Buğlama, haşlama, pörtləmə, sonra çağırtma, hər şey. Özü mənə əziyyət verib deyir ki, get mətbəxtən mənə salfet gətir. Elə əli yağlı-yağlı silir prostiniyə, dəmirin balış üzrünə. Bax, əşq budur, əşq. Aşq, məhəbbət, həbibi. Gördüm elə sizin bəyərki əşqinizi gördüm elə o stolda oturanda. Nə olmuşdu ki? Neynədir ki, yenə? Yemək yerdi də, balam plovu əllə yiyərlər də. Plovu əllə yiyərlər, amma denən ki, salişin salatı, Caesar salatını əllə yemirlər burada. Başa düşürsən. Xoşlayır da, aşkım. Əllərini də... Hara sürtdü ki, yenə süfrəyə? Yox. Pərdəyə? Yox. Afçanta sürtür də əllərini. Əşi, plovu ver, şəkilini çəkdir. Sən də afçant ki, narazılıq eləmir. Bu toyun bəyidir də, bu da səhərdən yanımızdan qırağa çəkilmir. Buna da 4-5 min verdik ki, həş deyil. Neysə. Yaltaq olmaya. Axı, axı, əbət, elhab, hadisə, ləhləb, axı. Hələxdə olmasın. Sən zulüm çəkirsən. Biz bu viskini qaldırırıq. Beyimizin sağlığına. Sözü, aa, qaynanam zəng gəlir, gələ. Uzaqla, uzaqla. Aa, görsün ki, mən burada viski içirəm. Məni bundan it kimi qoyacaq. Ay, maskirovkaya bax. Məmi! Əhləm, səhləm! Mam, nə tərsən, mami? Gəlinin burada... Aisti, aisti, aisti. International, national, international. Yes? Nə içim, az mən... Yer gör, mən viski içmirəm. Yaxşı da, bax, sənsən. Mami, hello. International tradition. Bəli, bəli, drink iced tea. Drink iced tea sənin sağlığına, burnunu yət görməz. Yaxşı da, burnunu da bilməsin. Iced tea, iced tea, yes, mami, yes, mami. Drink iced tea, break dance. Yes, mami, yes, mami. Bu neydi, öldüm ağzına. Nə oyna, axıra kimi oyna, oyna, baxır, baxır. Ha, pul az vermişsən, pul az vermişsən. Saxla, sən də sırazı. Dik, dik, dik. Bu nə be, mərfəd? Bay, bay, mami, bay. Adı yaxşı qutardıq, sən Allah. Aa, bu bilsə ki, biz burada viski içirik.
Xeyb, həsri əl-həmətdəki viski amatələsə və hə. Haram, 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 hə. Baxın, nə haramdır, nə haramdır. Mən stresdən çıxmalıyım, mən stresdən çıxmalıyım. Əhləm, Mikhail, sizə stresi. Sizə stresi dənsir. Yes. Hay. Saxla bunu, bir dənə mənə çəkmiş, yüngülvari bir şey çalın. Oynayım da, toydu da, nə olub bir gün, hamı oynur, mən oynamayım. Yazır ki, Rusya koyulan sanksiyalara göre gelen ilden 2051. ilden yani. Ha. İran öz arasında Rus arağını satışına kadar koy. O da 100%. Belarusya'da öz kartofuna zat koyacak, kadar koyacak. Yok yok, koymayacak. Kartofun lisansiyası Amerika'dan. Nece yani koymayacak? Eşit. Polşa Rusiyanın acığına İslam'ı kabul edir, olur pir. Ne sen dedin pir? Ben pir de lan görmeyeceğim. Polşa İslam Respublikası. Pir. Sonra ne yazır orada? Yazır ki Rusya'da daha kar olmayacak. Olmayacak kar. Ha. Olmayacak. Zadı da... Zadı nedir? Antrakti o sanksiyonu... Antrakt. Andrak teatrda olarak koca. Antarktika'dan golü sanksiya. Ay atonla. Görsün. Rus futbolcuları daha futbol meydançalarından çıkmayacak. Vaa, Gagadaga çoktan var akı. Yok yok, şimdi bilirsen nerede o Gagadaga. O PlayStation var ha, oynuyorlar şu anda. PlayStation. PlayStation, he, onlar. Bak, orada da olmayacak. Orada da Gagadaga. Stop, stop. Bu Ermenistan ne? Kadağa koyayım. Ermenistan? Ermenistan'a kadağa koyayım. Rusya, Ermenistan'a bu meseleyle bağlı sesini çıkartmaya kadağa koyayım. Ana de. Gəlin, görək. Qonağımız möhtəbər qonağdır. Aleksandr Cümadır. Lap gözəl. Adı. Sən Aleksandr da deyə bilərsən. Başlayın. Lap elə İskəndər müəllimdinin. Oldu mu? Çox gözəl yazar, dramaturg, publisist. Dünyada tanınmış bir insandı, yazardı. Nə demişdim, hazırlamışsınız? Nataban xanım, nə demişdiniz? Hamısını hazırlamışıq, öz yeməklərimizdən də hazırlamışıq. Buyurun. Gətirin görüm, gətirin görüm. Deməli, Natavan xanım öz yeməklərimizdən ta nələr hazırlamamışıq. Bax, aş, dolma, küftə, küftə bozbaş, buğlama, ondan sonra kükü, düşbərə, ləvəngi, toyuq çıxırması, dörd çörə kabab. Oy! Bu azdır, Natavan xanım. Ay, qız, bu nədir? Toy eləyirsən sən? Mən başa düşürəm, siz istəyirsiniz ki, qonaq... Bizim qonaqpərvərliyimizi görsün, görsün Bəli. Ki, biz necə ürəyi açıq, süfrəsi açıq bir insanlarıq. Amma bir tərəfdən də özümüzü görməmiş kimi göstərməyək. Qalsın dolma bir də ki, aş olsun qarayla. Yaxşı, mənim belə gözüm istəyəm. Gözün ağrımasın. Yaxşı, onların yeməklərindən bir şey hazırlamışsınız? Hamiləsən yenə? Yox, inata baxalım.
belə yadıma düşəndə bitər oluram ey. Nə yadıma düşəndə? Onların yeməklərindən aça gedə. Deməli hazırlamışıq qurbağa çıxırtması. İyrənə-iyrənə pişirmisən, hə? Oy, onu da elə pişirmiş, iyrənə-iyrənə. Ay qız, onlar da bizim xaşı, bağırsaq kebabını görəndə onlar da iyrənir də. Oy. Bir də ki, sənə demişdim, qurbağa ayağı qızat və salam. Bu nədir? Çığırtma nədir? Yumurta da vurubsun, nə bilim? Soğança da eləmişik gözünə. Ay qız, sadəcə olaraq qurbağa ayaqlarını demişdim, qızart, masada olsun. Heç mən də el deyməyəcəm. Ödək o qonağımız bilsin ki, biz də multikulturalizmdir, biz onların mədəniyyətini, mətbəxini bilirik. Yaxşı, o nədir orada? Hə, o da onların yeməklərindəndir. Nədir? Deməli, Natavan xanım, özüm şəxsən hazırlamışam. Gövələklə bu qaymağı qaçışdırmışam, gözünə də biraz belə pendir vurmuşam, Jules Verne. Jules Verne onların dramaturqudur. Yeməyin adı isə Julien-di. Julien. Yadımda qaldı? Yadımda qaldı. Yaxşı, şirniyyatlardan nəsə eləmişsən? Bəli, onların şirniyyatlarından da eləmişik, aça gədəm. Bu onların şirniyyatlarında deməli bu quru əsən. Quru əsən yox. Kruasan. Kruasan. Sonra? Yadımda saxlayacağım. Aşağı gəl onun ağzını. Hə, deməli bunu da göstər, görün. Bax, bu bizə. Bizə nədir kız? Bunun adı mən sənə bunların hamısının adını deməmişdim dünən axşam. Yadımda qalmırdı, ana, bu qədər büş düşmənim əlimdədir. Dünən axşam neçə dənə kiftə yemişsən? 4 dənə. Gözünə girsin, mənim kiftələrimi sayırsan sən nə yemişəm. Yaxşı. Bu da onların şirniyyatından da sürfə. Sufli. Sufli. Sürfə yox, sufli. Öyrənəcəm. Yadında saxla, məni bir abir eləməyin, xahiş eləm baş sizdən. Yaxşı, bizim şirniyyatlardan nə hazırlamışsınız? Vay, Natavan xanım, bizim şirniyyatlardan başladı. Nələr hazırlamışıq, gətir az görüm. Deməli, bax, şəkər bura, şor qoğalı, şirin qoğalı, Qarabağ kətəsi, gəncə paxlavası, Şəki halvası. Bax, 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 Natavan xanım, badam bura. Oy! Ay qız. Cuma bizə tək gəlir, bütün Fransanı yığıb gəlmir. Saxlanacaq Qarabağ kətəsin, gəncə paxlavasın, bir də badam bura. Vəssalam, qalanını aparın, özünüz yiyərsiniz. Maşallah, yiyən yerlərimiz də var. Yaxş, apar, az, apar, apar. Belə. Natavan xanım. Nə? Mən hələ mürəbbələri demədim, ha? Az nə mürəbbə? Çayla içməyə. Çay içəcəyik, ancaq çay. Vəssalam, mürəbbə lazım deyil. Buy, Bəh, siraf, badamlı, ovduq, atlama, doğramaş. Sən qulaqdan deyəsən zəifsən, hə? İçəcəyimiz ancaq çay olacaq və salam. Azərbaycanda dəmlənən çayın tayı bərabəri yoxdur. Sən nə danışırsan? Yaxşı, gözüm üstü. Yaxşı. Gözüm üstü. Biləsə, ayaqdan iti olun, qonağımız yaxınlaşır deyəsən. Ha, gedə. Biraz vecid ol, get qarşıla qonağımızı. Ludovikin ölkəsindən, ölkəsindən Madam Tüso vətənindən, vətənindən Bizim Eyfel gülləsindən, gülləsindən Sena çayı sahilindən, sahilindən Napolyonun diyarından, Yeliseyin bağlarından Sizə bonjur, sizə bonjur getirmişəm Janna Darkın ocağından, Alp dağının qucağından Sizə bonjur, sizə bonjur gətirmişəm Burgundiya bölgəsindən, bizim Louvre muzeyindən, hey Jules Verne'nin əsərlərindən, Victor Hugo torpağından, hey Paris'in Notre Dame'ından Fransamın parfümundan Sizə bonjur, sizə bonjur gətirmişəm Korsikanın ortasından Marselimin limanından Sizə bonjur, sizə bonjur gətirmişəm
size bonjour, size salam getirmişem. Hoşbəxtli, səadət, bir də məhəbbət. Sizləri təbrik etmək mənə oldu qismət. Sizi problem yox, qayğılar yorsun. Təşəkkür sənətkar, var olun siz də. Təşrif buyurdunuz, xoş olduq biz də. Bilməzdim şahmatda məharətlisiniz. Deyirdim, pat olar, siz mat etdiniz. Şahı qoruyanlar vəzirdi, atlardı, toplardı, fillərdi, piyadalardı. Həyat da belədir, bircə səhv edən. Sıfırdan hər şey başlar yenidən. Gəzdim Gürcüstanı, həm İstanbulu, gözəldir havası, dalanı, yolu. Gəzdim Şamaxını, həm də Nuxanı. Xoşbəxtəm mən gördüm gözəl Bakını. Dəyər buralara yenə gəlməyə, razıyam mən. Burada hətta ölməyə. Ölmək nədir sənətkar? Nə danışırsan? Bil ki, sən yaşayıb və yaşadırsan. Çox millətlər görmüşəm. Gürcü, Rus, Tatar. İnanmıram sizlərə kimsə çataq. Bəs ermənilər necə? Bizlərə çatar? Madam, erməni mənliyin qəpiyə sataq. Erməni nə bilir ləyaqət nədir? Nə bilir halallıq, sədaqət nədir? Yəqin ki, əsrlər geridə qalacaq. Buyurun. Erməni Fransa qardaş olacaq. Buna əminəm, heç şübhəm yoxdur. Erməni görmədim desinlər toxdur. İnanın, sizinlə də olacaq qardaş. Yeyib tox olan tək qaldıracaq baş. Siz onlar ruslarla qardaş qalacaq? Lazım gəlsə, hər bir kəsin məşuqəsi olacaq. Onların hərəsi bir cür ibnədir. Yəni ki, seləvi, həyat belədir. Maraqlıdır sənətkarı bizim elə nə gətirdi, yoxsa yazar burdan təsadüfən keçirdi. Madam, Avropa indi batır, çox pis gündədir. Bilirəm, hamının gözü bizdədir. Bu belə olacaq. Hər bir əsrdə keçsə, 5-10 ildə, 50-100 ildə. Xan qızına düşübdür mənim bir işim. Sizlərə vardır balaca bir xaişim. Bizimkilərdə fikir var. Kino çəkirlər. Açığın desəm, hələ siftə edirlər. Dostlar, rejissorlar məni yollayıb, sponsor axtarırlar. Axrun qalmayıb. İstəyirlər Bakıda əsər çəksinlər, sponsorda kim olsa reklam etsinlər. Söhbət kimdən gedir? Dəqiq söyləyin. Sizə kim lazımdır? Deyin, biləyin. Madam, Hacı Zeynalabdından tanış edərsiniz. İstəyirəm ona belə deyəsi, reklam edərlər onun qızlar məktəbin, şollar suyunu, tekstil fabrikin, dərmanını, lap elə sizin İslam dinini. İslamın reklama lüzumu yoxdur. İslamla özünü reklam edən çoxdur. Hacı, reklamsız da dəstəkdir sənətə. Dəstəkdir həm elmə, həm təbabətə. Uyumadam, hamı çox gözəl bilir. Tağıyev çox halal insandır. Onun kimisinə ziyarətsiz də hacı olmaq asandır. O nə tikdiribsə, bu mənimdir deməyib. O milyonlar qazanıb, bir o qədər də xərcləyib. Çoxları Bakıda milyon qazanıb. Çoxu da bu faktı yaman tezlanıb. Ruslar, fransızlar və ingilislər, həm amerikalılar, həm isveçlilər, almanlar, norveçlər və daha kimlər qazanıb buradan, bilirsiniz nələr. Uyumadam, Bakıda çoxu para qazanıb. Bakının qədrini çox azı qanıb. Rothschild qardaşları və Rockefellerlər. Onlardan geridə qalmır Nobellər. Yadımda qalmayıb çoxunun adı. Siemens.
Gedəbəydə qızıl qoymadın. Buyurun, adam. Keçələ lazım deyildir heç bir kəsin dağı. Hər bir işdə hər bir kəsin vardır şəxsi marağı. Geredot, vikinglər, Mendeleyev də... Müsafir olublar burada çox evdə. Görürəm, çox səmimi, təvazükar insansız. Buyurun, adam. Mən düzünü deməsəm, olardım çox vicdansız. Onlar... Necə oldular, qaydaq mərzə? Bizim fransız dostlar, onlar rejissor oldular. Hacının işi çoxdur. Məktəb, məscid, mədrəsə. O, hər kəsə dayaqdı, kimin ayağı büdürəsə. Çox işlər o görübdü. Hələ çoxunu görəcək. Tarix boyu bu millət ona rəhmət deyəcək. Rejissorlarınıza... Deyin ki, məndə var belə istək. Heç bir reklamsız, zatsız, özüm olaram dəstək. Madam, hər bir şeyə görə sizə təşəkkür. Ən azı tanış olduq, buna min şükür. Bu şahmat figuru da məndən sizə yadigar. Bu torpağı qorusun qoy pərbərdigar. Excuse me deyib, icazənizlə mən gedim. Au revoir deyib, sizləri mən tərk edim. Merci, monsieur. Pardon. Oui, madame. İndi yola salaram. Bir sualın cavabın bayaqdan axtarıram. Oui, madame, buyurun, əlbəttə ki, sizi eşidirəm. Ümid varam, sizə səmimi cavab verərəm. İşte birdən erməni ilə bizdə olsa bir savaş, sizcə kimi seçəcək bizim Fransa qardaş? Pardon, madam, bilmirəm, savaşın məğzi dayazdır ya dərindir. Bilirəm ki, məşuqə qardaşdan da şirindir. Bravo, bravo sənə əfkar. Səmimiyyətə görə bravo. Merci, Boku. Yox, yox, mən deyirəm, merci, Baku. Bakı, mən sənə jötəm deyirəm. Sizin dildə desəm, sizi sevirəm.